Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ən son hadisələr Laçın xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanışmaq. Prezident İlham Əliyev Diamet Dərman İstehsalı Zavodunun açılışında iştirak etdi. Dövlət başçısı İlham Əliyev Rusiya Prezidenti Vladimir Putinə və Dağıstan rəhbəri Sergey Məlikova başsağlığı verdi. Mahaçkalada yanacaq doldurma məntəqəsində güclü partlayış. Şuşada kütləvi məzarlıq tapıldı. Hadisə yerindən son xəbərlər ASTV xəbərin birbaşa bağlantısında. İndi isə ətraflı. Prezident İlham Əliyev Bakıda Diamet Dərman İstehsalı Zavodunun açılışında iştirak edib. Ölkəmizdə sənayeləşmə siyasətinə uyğun olaraq ixtisaslaşmış sənaye zonaları, sənaye parkları və sənaye məhəllələri yaradılır. Hazırda ölkədə 7 sənaye parkı, Sumqayıt Kimya, Qaradağ, Pirallahı, Mingəçevir, Balaxanı, Ağdam və Araz Vadisi iqtisadi zonası və 5 sənaye məhəlləsi, Acıqabul, Masallı, Neftçala, Sabirabad və Şərur sənaye məhəllələri mövcuddur. Ölkəmizdə yeni istehsal sahələri, sənaye müəssisələri qurulur. Daxili tələbatın ödənilməsində yerli istehsalın payı artır, eyni zamanda ixrac səbəti genişlənir. Buna töhfə verəcək müəssisələrdən daha biri bugün Prezident İlham Əliyevin açılışında iştirak edəcəyi Pirallahıda yerləşən Diamet Dərman İstehsalı Zavodudur. İqtisadiyyat Naziri Mikayel Cabbarov və Diamet Development Group MMC-nin təsisçisi Aytən Quliyeva məlumat verdilər ki, müəssisədə müxtəlif adlarda, geniş çeşiddə və müxtəlif həcmlərdə həyati vacib və zəruri vena daxili dərman məhsulları istehsal olunacaq. Zavodun illi istehsal gücü 20 milyon litr, ölkəmizin bu dərmanlara olan illi tələbatı isə təxminən 15 milyon litrdir. Beləliklə, müəssisədə istehsal olunan məhsulların yerli bazarın tələbatını ödəməsi ilə yanaşı, Rusiya, Gürcüstan və Orta Asiya ölkələrinə ixracı nəzərdə tutulur. İqtisadi şaxələndirməyə, idxaldan asıllığın azaldılmasına və yerli istehsala dəstək göstərmək məqsədi ilə Azərbaycan İnvestisiya Şirkəti zavodun tikintisinin maliyyələşdirilməsində iştirak edib. Ümumi dəyəri 15,6 milyon manatdan çox olan müəssisədə Azərbaycan İnvestisiya Şirkətinin payı 20%-dir. Qeyd edək ki, Azərbaycan İnvestisiya Şirkəti Açıq Səhmdar Cəmiyyəti 2006-cı ildə Azərbaycan Prezidentinin sərəncamı ilə yaradılıb. Şirkətin bütün payları Azərbaycan dövlətinə məxsusdur. Azərbaycan İnvestisiya Şirkətinin yaradılmasının əsas məqsədi mövcud və yeni kommersiya müəssisələrinə yerli və xarici investorlar cəlb etməklə və öz vəsaiti hesabına müddətli investisiya qoyuluşları vasitəsilə Azərbaycan ərazisində iqtisadiyyatın qeyri-neft sektorunun inkişaf etdirilməsidir. Şirkətin fəaliyyətinin əsas prioritetləri birbaşa investisiyalar və yeni texnologiyaların Azərbaycana cəlb edilməsi üzrə katalizator olmaq, ölkəmizdə qeyri-neft sektorunun inkişafına töhfə vermək, habelə iqtisadi diversifikasiya və idxal əvəzləyici proseslərə dəstək verməkdir. Şirkət fəaliyyəti dövründə 27 layihəyə 224 milyon dollar investisiya yatırıb. Bu layihələrin 11-i xarici tərəfdaşlarla icra olunub. Müəssisəyə dövlət tərəfindən digər dəstək tədbirləri də göstərilib. Belə ki, layihənin reallaşması üçün İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondu tərəfindən 6 milyon manat güzəştli kredit verilib. Sahibkarlığın inkişafına digər bir dövlət dəstəyi çərçivəsində İqtisadiyyat Nazirliyi tərəfindən verilmiş investisiya təşviqi sənədi sayəsində şirkət idxal etdiyi avadanlıqlara görə 1,3 milyon manat güzəşt əldə edib.
Zavodda 100 yeni iş yeri yaradılıb. Müəssisənin layihəsi İsveçrə şirkəti tərəfindən qabaqcıl istehsal təcrübəsinə, istehsal xətti isə Avropa farmakopiyasına uyğun olaraq hazırlanıb. Yüksək texnologiya ilə təchiz olunmuş zavodun istehsal avadanlıqları İtaliya, Amerika Birləşmiş Ştatları, Almanya və İsrail kimi ölkələrin aparıcı şirkətlərinin istehsalıdır. İstehsal olunan məhsullar zavoda məxsus müasir laboratoriyada Avropa farmakopiyasının tələblərinə uyğun mütəmadi olaraq yoxlanılır. Xatırladaq ki, Pirallahı Sənaye Parkında 6 müəssisə rezident kimi qeydiyyatdan keçib, ikisi isə artıq fəaliyyətə başlayıb. Rezidentlər tərəfindən 36,6 milyon manatdan çox investisiya yatırılıb, 130-dan çox iş yeri yaradılıb. Növbəti mərhələdə 30 milyon manat investisiyanın qoyuluşu və daha 250-dən artıq iş yerinin yaradılması nəzərdə tutulur. Sənaye Parkının rezidentləri tərəfindən indiyədək 37 milyon manatlıq məhsul istehsal olunub. Onu da qeyd edək ki, sənaye parklarının rezidentləri qeydiyyata alındıqları tarixdən etibarən 10 il müddətinə əmlak, torpaq, gəlir və ya mənfəət vergilərindən istehsal məqsədi ilə idxal etdikləri texnikanın, texnoloji avadanlıqların və qurğuların idxalı zamanı əlavə dəyər vergisindən və gömrük rüsumlarından azad olunurlar. İndiyədək sənaye zonalarında 134 sahibkarlıq subyektinə rezidentlik statusu verilib və bunlardan artıq 68-i fəaliyyətə başlayıb. Sahibkarlar tərəfindən bugünədək sənaye zonalarına 6,56 milyard manatdan çox investisiya yatırılıb və 10,600-dən çox daimi iş yeri yaradılıb. Məhlulların əsasən insanlara maraqlı olan farmasevtik ingredientləri Almanya və Avstriyadan gətiriləcəkdir. İstehsal olunmuş məhsullar 121 dərəcədə steril olunur. Bu isə Avropa farmakopiyasında tam risksiz dərman hesab edilir. Bir öhdəliyimiz də bu strateji məhsul sayılan dərmanların ölkədə 2 illik rezervinin yaradılmasıdır. Prezident İlham Əliyev Rusiya Federasiyasının prezidenti Vladimir Putinə başsağlığı məktubu ünvanlayıb. Məktubda deyilir: "Hörmətli Vladimir Vladimirovich, Maçqalada yanacaq doldurma stansiyasında baş vermiş partlayış nəticəsində çoxsaylı insan tələfatı barədə xəbərdən çox kədərləndim. Sizə, həlak olanların doğmalarına və yaxınlarına Azərbaycan xalqı adından və şəxsən öz adımdan dərin hüzünlə başsağlığı verir, bütün xəsarət alanlara şəfa diləyirəm." İlham Əliyev Azərbaycan Respublikasının prezidenti. Prezident İlham Əliyev Dağıstan Respublikasının rəhbəri Sergey Məlikovada başsağlığı məktubu ünvanlayıb. Məktubda deyilir: "Hörmətli Sergey Alimovich, Maçqalada yanacaq doldurma stansiyasında baş vermiş partlayış nəticəsində həlak olanlar və yaralananlar barədə xəbər məni son dərəcə kədərləndirdi. Ağır itki ilə əlaqədar dərdinizi bölüşür. Sizə, həlak olanların doğmalarına və yaxınlarına, bütün Dağıstan xalqına öz adımdan və Azərbaycan xalqı adından dərin üzünlə başsağlığı verirəm. Xəsarət alanlara şəfa diləyirəm." İlham Əliyev Azərbaycan Respublikasının prezidenti. Bir daha xatırladaq ki, Maçqalada yanacaq doldurma məntəqəsində baş verən güclü partlayış nəticəsində 30-dan çox adam ölüb, yaralıların sayı isə 80-i ötüb. Alov 600 kvadrat metr sahəni əhatə edib. Yanğınla mübarizəyə 70 nəfərdən ibarət canlı heyət və 20 ədəd texnika cəlb edilib. Alovun söndürüldüyü bildirilir. Yerli tibb müəssisələri yaralıların qəbulu üçün gücləndirilmiş iş rejiminə keçib. Hüquq mühafizə orqanları təhlükəsizlik tələblərinin pozulması faktı ilə bağlı cinayət işi açıb. Dağıstanda avqustun 15-i Matəm günü elan edilib.
Qarabağdakı qanunsuz erməni silahlı dəstələri üçün döyüş mövqeləri yaradılır. Son günlər Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində fəaliyyət göstərən qeyri-qanuni erməni silahlı birləşmələrinin və Ermənistan silahlı qüvvələrinin qalıqları tərəfindən aktiv hazırlıq, gücləndirmə işlərinin görünməsi faktları aşkar edilir. Əldə edilən görüntülərdə Qarabağ iqtisadi rayonunun bir neçə yaşayış məntəqəsində yerləşdirilən müxtəlif təyinatlı döyüş texnikası, xüsusilə də hava hücumundan müdafiə və radioelektron mübarizə vasitələrinin maskalanması, onlar üçün ehtiyat döyüş mövqelərinin yaradılması halları müşahidə olunur. Qərbi Azərbaycan İcması Avropa İttifaqının Ermənistandakı missiyasının Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın şərti sərhəddə silahlı qüvvə və hərbi texnika cəmləşdirməsi barədə bəyanatına dair açıqlamasına reaksiya verib. Bildirilir ki, 30 il ərzində Azərbaycan ərazilərinin işğalını, yüz minlərlə Azərbaycanlının öz doğma yurtlarından qovulmasını görməyənlər indi revanşist hisslərlə yaşayan Ermənistana kömək etmək üçün növbəyə düzülüblər və konkret olaraq Avropa İttifaqı missiyası Ermənistanın raporuna çevrilib. Avropa İttifaqının icmanın müraciətlərinə əməli reaksiya verməməsi onun beynəlxalq hüquqa, bəşəri dəyərlərə və prinsiplərə fərqli yanaşma nümayiş etdirməsini göstərir. Qərbi Azərbaycan icması İspaniyanın separatizmi təşviq edən mövqeyini də kəskin pisləyib. Rəsmi Madriddən beynəlxalq hüquqa münasibətdə ikili standartlar siyasətinə son qoymağı, Azərbaycanın daxili işlərinə qarışmamağı tələb edilib. İspaniya Ermənistandan qovulmuş azərbaycanlıların dinç yolla təhlükəsiz şəkildə və ləyaqətlə öz evlərinə qayıtmasını dəstəkləməyə çağırılıb. Şuşa həbsxanası ərazisində 17 şəxsə aid olduğu ehtimal edilən insan qalıqları aşkarlanıb. Hazırda biz Şuşaya bağlanırıq. Məlumatın təfərrüatlarına əməkdaşımız Röya Qarabağlı çatdıracaq. Hər vaxtın xeyir Röya, buyur, söz səndədir. Salam, biz hazırda Şuşa həbsxanasındayıq. İnsan əleyhinə cinayətlərin nəticəsinin şahidiyik. Təbii ki, bu çox üzücü xəbərdir ki, Şuşa türməsinin ətrafında, həyətində daha bir kütləvi məzarlıq aşkar edilib. Məhz kütləvi məzarlıqda 17 insanın qalıqları aşkarlanıb. Qeyd edək ki, operatorumdan da xahiş edirəm göstərsin. İnsan qalıqlarının üzərində işgəncələr açıq-aşkar görünür. Yəni bunu ekspertlərin rəyindən də demək olar, eyni zamanda belə müşahidə etməklə də demək olar ki, ağır işgəncələrə məruz qalıb. Yəni azərbaycanlılar, məhz bu qalıqlar 1-ci Qarabağ savaşında əsir və girov götürülmüş insanlarımıza məxsusdur ki, hansı ki 30 ildən artıq müddətdir məhz bu şəxslərin həyatı ilə bağlı, onun əzizləri, doğmaları yol gözləyir, ümidlə yanaşırlar. Təbii ki, bizim üçün çox təsirli anlardır. Onu da qeyd edim ki, elə mən özüm də Xocavənd rayonundanam. Və biz illərdir həqiqətən əzizlərimizin yolunu, ümidini gözləmişik. Amma Şuşa qəbirstanlığında bu qalıqları müşahidə etmək təbii ki, bir Azərbaycanlı kimi çox pis təsir edir. Təbii ki, Azərbaycan haqlı olaraq məhz həmin insanların taleyi ilə bağlı müxtəlif qurumlara, ümumiyyətlə beynəlxalq təşkilatlara müraciətlər ünvanlayır. Məhz ölkə başçısı cənab İlham Əliyevin təşəbbüsü ilə bu məsələ ən qlobal səviyyədə müzakirə olunmaqdadır ki, artıq biz vətən müharibəsində qələbə qazanmağımızla bağlı olaraq biz bu şəkildə aşkarlayırıq. Amma təbii ki, Ermənistan tərəfindən tələb olunur ki, kütləvi qəbirsanlıqların yerini Azərbaycan tərəfinə bildirsinlər. Eyni zamanda həmin insanların taleyi ilə bağlı rəsmi şəkildə bu məsələni müzakirə olunsun, məlumat verilsin həmin insanların taleyi ilə bağlı. Təbii ki, insanlıqdan danışırıq, insanlığa qarşı cinayətdən danışırıq. Burada azərbaycanlıların taleyindən danışırıq ki, məhz azərbaycanlılar 1-ci Qarabağ savaşında əsir götürülüb, girov düşüb, eyni zamanda onların həyatlarına ciddi ziyanlar vurulub, köçə məruz qalıblar. Bunun təbii ki, cavabı olmalıdır Ermənistan tərəfindən. Ermənistan tərəfi eyni zamanda bu cinayətlərinə cavab verməlidir. Qeyd edim ki, məhz bu kütləvi məzarlıqda 17 nəfər şəxsin qalıqları tapılıb. Ümumilikdə Şuşa türməsi ərazisində isə bugünədək 34 insanın qalıqları tapılıb. Eyni zamanda qeyd edim ki, Xocavənd rayonunun Edilli kəndində də qalıqlar aşkar edilib, Ağdamın digər kəndlərində və
Eyni zamanda Şuşanın Daşaltı kəndində də insan qalıqları aşkar edilib ki, bu kütləvi məzarlıqda azərbaycanlıların qalıqları olduğu ehtimal edilir və %100 bu belədir. Qeyd edək ki, bizdən hələlik bu qədər, təbii ki, bu talihlərlə bağlı, ümumiyyətlə, bu hadisə ilə bağlı daha ətraflı məlumatları digər efirimizdə tamaşaçılarımızla bölüşməyə çalışacağıq. Buyurun, söz sizdədir. Təşəkkür edirəm Röya ətraflı məlumat üçün. İndi isə dünya gündəminə nəzər salaq, Ukrayna yenidən Rusiya qoşunlarının intensiv raket hücumuna məruz qalıb. Gecə saatlarında ölkəyə müxtəlif tipli 28 ədəd qanadlı raket atılıb. Ukrayna Hava Qüvvələrinin məlumatına görə 16 raket zərərsizləşdirilib. Bir raket mərmisi ölkənin qərbindəki Lutsk şəhərində sənaye müəssisəsinin üzərinə düşüb. Nəticədə 3 nəfər həlak olub, bir neçə adam xəsarət alıb. Lvovda isə hava zərbəsi nəticəsində 15 nəfər yaralanıb. Sakinlər təhlükəsiz yerlərə təxliyə edilib. 100-dən çox ev və nəqliyyat vasitəsi zərər görüb. Uşaq meydançası tamamilə dağılıb. Dnepr'da isə mərmi sənaye müəssisəsi və su idman kompleksinin üzərinə düşüb. 2 nəfər xəsarət alıb, idman kompleksinin fasadı dağılıb, şüşələri sınıb. Birləşmiş Ştatların Georgia ştatında Böyük Münsiflər Heyəti sabiq prezident Donald Trump'ı 2020-ci il seçkilərinin nəticələrini ləğv etmək cəhdləri ilə bağlı ittiham edib. Ümumilikdə 41 maddə üzrə 19 nəfərə qarşı ittiham irəli sürülüb. İttihamlara rəkətçilik və korrupsiya qarşı mübarizə aktını pozmaq, dövlət məmurları tərəfindən andı pozmağa təhrik etmək, saxtakarlığa qarşı sui-qəst və saxta sənədlərin təqdim edilməsi kimi maddələr daxildir. Trump ona qarşı irəli sürülən ittihamları durma adlandırıb və 2024-cü il prezidentlik yarışından kənarlaşdırmaq cəhdi kimi qiymətləndirib. Hələlik isə bu qədər. Hadisələrin inkişafını ASTV xəbərin növbəti buraxılışında da izləyə bilərsiniz. Efirimiz isə Dante'nin yubileyi bədii filmi davam etdirir. Xoş seyirlər.